Salam əziz dördüncülər, hörmətli müəllimlər və valideynlər. Dördüncü sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz uzunluğun ölçülməsi. Keçən dərslərdə bu mövzuya aid mövzular izah etdik, yəni ki, izahlar verdik və çalışmaları həll etdik. Bu gün də davamı olaraq eyni mövzuya aid çalışmalar olacaq və çalışma nömrə 1-dən başlayaq, görək 1-dən nə yazır. Yazır ki, əməlləri nümunəyə uyğun yerinə yetirin. İlk öncə nümunələrlə tanış olaq, daha sonra da nümunəyə uyğun olaraq yerinə yetirərik. Birincisində yazır ki, 1 cm 5 mm, üstə gəl 5 cm 8 mm, bərabərdir 12 cm 13 mm və bu da bərabərdir 13 cm 3 mm. Yəni ki, millimetrin üzərinə millimetr əlavə olunub, santimetrin üzərinə santimetr əlavə olunub və daha sonra 13 mm içərisində 1 cm olduğuna görə, yəni hər 10 mm 1 cm-dir, ona görə də həmin 10 mm-i santimetrə çevirib, santimetrə əlavə ediblər və 13 cm 3 mm-ə bərabər olub. Biz də bu şəkildə bu nümunəyə uyğun olaraq yerinə yetirərik. İlk misalda yazır ki, 15 metr, 25 cm, üstə gəl 6 metr, 75 santimetr. Biz də burada yazaq 15 metr 25 santimetr üstəgəl 6 metr 75 santimetr. Bu bərabərdir. Yəni yeri olmadığına görə mən ardıca yazmıram. Siz yəni ki sizdə yəqin ki yer olacaq dəftərdə. Ona görə də uyğun olaraq ardıcıl yazarsınız. Neyəyərik? Əlbəttə ki, metrin üzərinə metri, santimetrin üzərinə santimetri gələrik. 15-in üzərinə 6 gəlsə, 21 metr. 25 santimetrin üzərinə 75 santimetri gəlsək, edəcək 100 santimetr. Bilirik ki, 100 santimetr 1 metrdir. Ona görə də bu 100 santimetrdə metrə çevirib metrin üzərinə əlavə etsək, olacaq 22 metr. Bu qədər. Keçirik. Növbəti misala yazır 21 cm 6 mm. 21 cm 6 mm. Üstə gəl 12 cm 9 mm. Bu da bərabərdir. Santimetrin üzərinə santimetr gələrik. 21-in üzərinə 12 gəlsək 33 cm. 6-nın üzərinə 9 gəlsək, bu deyəcək 15 mm. 10 mm 1 cm olduğuna görə eləyirik. Bu 15 mm-dən 10 mm çıxırıq və santimetrə çevirib santimetrə əlavə eləsək, 33 cm olacaq. 34 cm. 15 mm-dən 10 mm çıxmışdıq, yerdə qalmışdı 5 mm. Deməli, bərabərdə 34 cm 5 mm-ə. Daha sonra 25 km 450 metr yazırıq 25 km 450 metr üstə gəl 11 km 670 metr bərabərdir. Kilometrin üzərinə kilometr gələrik, eləcək 25-in üzərinə 11 gəlsə 36 km 450-nin üzərinə 670-i gəlsək bu deyəcək 1120. 1120 metr. Bilirik ki, hər 1000 metr 1 kilometr. Yəni 1 kilometr 1000 metrdir. Ona görə də 1120 metrdən 1000 metrini çıxıb nəyin edirik? Kilometrə çevir. Kilometrin üzərinə əlavə edərik. Yəni ki, 36 kilometr olacaq 37 kilometr. 1000-i çıxdıq, yəni nəyinədir? Kilometrə çevirdik, yerdə qaldı 120 metr. 120 metr. Sonuncusunda yazır ki, 12 kilometr 780 metr. Biz yazırıq 12 kilometr 780 metr. Üstə gəl 8 kilometr 270 metr. Bu da bərabərdir. 12 kilometrin üzərinə 8 kilometr gəlsə, 20 kilometr. 780-in üzərinə 270 gəlsək, bu da edəcək 1050 metr.
bərabərdir. Yenə də 1000 metri kilometre çevirib kilometre əlavə edərik, olacaq 21 kilometr. 1000 metr çıxdıq mı buradan? Yerdə qaldı 50 metr. Bunu da yazırıq 50 metr. Deməli bərabərdir 21 kilometr 50 metrə. Daha sonra ikinci nömrə ilə tanış olaq və ikinci misalı yerinə yetirək. Yazır ki 18 metr 45 santimetr bölünsün 5 bərabərdir. 18 metr 45 santimetr neyinib çevirib santimetrə. Bu da yazacaq 1845 santimetr bölünsün 5 bərabərdir 369 santimetr. Bunu da metr və santimetrə çevirsə bilirik ki 100 santimetr 1 metrdir. Bu da yazacaq 300-ün içində 3 dənə 100 var. 3 metr 69 santimetr olacaq. Bu nümunəyə uyğun olaraq biz də digər misalları yerinə yetirərik, amma buranı silək. Davam edirik. 30 metr 90 santimetr bölünsün 3 yazıb biz də yazırıq 30 metr 90 santimetr bölünsün 3 bərabərdir. 30 metr 90 santimetri santimetrə çeviririk çünki ən kiçik uzunluq vahidinə çevirərik. Bu da eləyəcək 30 metr hər 1 metr 100 santimetr olduğuna görə 30 metr 3000 santimetr və bu da 90 santimetr olsa yəcə 3090 santimetr. Bölünsün 3, bu da bərabərdir. 3090 santimetri 3-ə bölsək yəcə 1030 santimetr. Bu da bərabər olacaq. 100-ə bölürük, yəni 100-dəki sıfaya yaxud da 100-dəki sıfırların sayı qədər sola doğru gedərik. Neçə olacaq? Yerdə qalan 10 metri göstərəcək. Demək olacaq 10 metr 30 santimetr. Yəni 1030 santimetrin içərisində neçə 100 santimetr var? 10 100 santimetr, 10 dənə 100 santimetr və bir dənə də 30 santimetr olacaq. Bu qədər. Keçirik növbəti misala yazır ki 12 metr 48 santimetr. Bölünsün 4 bərabərdir. 12 metr 48 santimetri santimetrə çevirərik. Bu deyəcək 1248 1248 santimetr bölünsün 4 bərabərdir. 12 4-ə 3 dəfə mən şifahi böləm, siz yəni ki sütun şəklində bölsəniz daha yaxşı olacaq. 12 4-ə 3 dəfə 4 1 dəfə 8-də 2 dəfə elədi 312 santimetr. Bu da bərabərdir. Hər 100 santimetr 1 metrdir. Metrə çeviririk 312 santimetri və yaxud da ki 100-dəki sıfırların sayı qədər sola doğru getsək nə olacaq? Solda qalan 3 metri göstərir. Demək olacaq 3 metr 12 santimetr. Davam edirik. Növbəti 5 metr 55 santimetr vurulsun 3. Artıq burada vurmadı. 5 metr 55 santimetr vurulsun 3 bərabərdir. 5 metr 55 santimetri santimetrə çevirsəcə 555 santimetr vurulsun 3. Bu da bərabərdir. 555-i 3-ə vursaq eləyəcək 1665 1665 santimetr. Bu da bərabərdir. Metrə çevirsə nə edirik? 100-dəki sıfırların sayı qədər sola doğru gedərik. Yerdə solda qalan tərəf 16 metri göstərəcək. Demək olacaq 16 metr 65 santimetr.
Davam edirik. Növbəti 9. 9'da 9 rem 9 növbəti misalda ya da 9 metr 36 santimetre vurulsun 6 beraber. Yine de 9 metre 36 santimetre santimetre çeviriyor. 936 santimetre vurulsun 6. Bu da beraberdi. 936 neydi? 6. 6 defa 6'nın 36. Burada beraberlik koyalım. 6 defa 6 36. 6 yazırıq. 3 yatta 6 defa 3'ün 18. O da 3 21. 1 yazırıq. 2 yatta 6 defa 9'un 54. O da 2 56. 5616 santimetre olacak ki bunu da metre çevirsek 2 rəqəm sola doğru gedirik. 56 metr 16 santimetr olacaq. Devam edirik. Yazır ki 10 metr 75 santimetr. 10 metr 75 santimetr vurulsun 4 bərabərdir. 10 metr 75 santimetri santimetre çeviririk. Eləcək 1075 santimetre vurulsun 4 beraberdi. 1075'i 4'e vursak eləcək 4300 santimetre. Bu da beraber daha doğrusu 4300 bu da beraberdi. Neyirik? Yüzdeki sıfırların sayı kadar sola doğru geçsək kalacak 43 metr 0,0 santimetre de ona göre de yazılmayacak. Ve sonuncusunda yazır ki 6 metr 54 santimetre. Vurulsun 3 beraberdi. 6 metre 54 santimetre santimetre çevirir. 654 santimetre vurulsun 3 beraberdi. 4'ü 3'e vurarıq. 12, 2 yazırıq. 1 yatta 3 defa 5'in 15. O da 1, 16. 3 defa 6, 18. O da 1, 19. 1962 santimetre. 2 rəqəmi sola doğru geçsək, qalacaq 19 metr 62 santimetre. Bu qədər. Keçirin növbəti çalışma. Buranı silək, devam edəyərik. Növbəti çalışma 2-dən nə yazır? Yazır ki, plana görə məsələləri həll edin. İlk öncə planla tanış olaq. Görürük ki, 1 kilometr aralıqla verilmiş uzunluqlar üzərində obyektlər qeyd olunmuşdur. Obyektlərin bir çoxu verilmiş, yəni göstərilmiş uzunluqların arasında yerləşir. Yəni ki, bilir ki, 1 kilometr aralıqla verilmişsə, deməli, bu aralıqların tən ortası neçəyə bərabər olacaq? 1 kilometrin yarısı 500 metrə bərabərdir. Yəni ki, verilmiş uzunluq uzunluğun üzərinə 500 metr də əlavə etməliyik. Məsələn ki, deyək ki, məktəb 3 kilometrdən sonra və yaxud da park nədir? 0 ilə 1 kilometr arasında yerləşirsə, 0-ın üzərinə nə enir? 500 metr gələcək, eləcə 500 metr. Deməli, 500 metrdə yerləşmiş olacaq. Və yaxud da məktəb 3 kilometr ilə 4 kilometr arasında yerləşirsə, deməli, məktəbin yerləşdiyi ərazi 3 kilometr 500 metr ölçüdə yerləşir. Yəni bu qeyd etdiyimiz ölçü məktəbin ölçüsü, yəni məktəbin qeyd olunduğu nöqtə 3 kilometr 500 metri göstərmiş olacaq sıfırdan. Tamam, bunlara uyğun olaraq, yəni bu plana uyğun olaraq biz verilmiş şərtləri yerinə yetirərik. Birincisində yazır ki, yaşayış massivində A məktəbə, B banka qədər məsafəni müəyyən edin. Yaşayış massivindən məktəbə banka qədər məsafəni müəyyən edin. İlk öncə yaşayış massivinə baxırıq ki, 2 kilometrdə yerləşir. Nəyə görə? Buna baxmalıyıq. Çünki həmin yazılmış məktəbdən və bankdan neyirik? Yaşayış massivini göstərən ədədi, yəni ki, bankı göstərən ədəddən yaşayış massivini göstərən ədədi çıxdıqdan sonra bunlar arasındakı məsafəni, yəni fərqi tapdıqdan sonra bunlar arasındakı məsafəni tapmış olarıq.
bizdən də məsafəni müəyyən etməyi istəyir. Ona görə də yazılışı nə ilk olaraq məktəbə qədər məsafəni, məktəb harda yerləşir? 3 kilometr, 500 metrdə yerləşir. Deməli, nə edərik? 3 kilometr 500 metrdən çıxarıq. Məktəbin yerləşdiyi yaşayış məs yəni məktəb deyirəm, yaşayış məsafəsinin yerləşdiyi ədədi, yəni 2 kilometri da bərabərdir. Kilometrdən kilometri çıxırıq, metrdən də metri. Əlbəttə metri yoxdur. Metr 0-dır. 500-dən elə 0-ı çıxarıq. Amma 3 kilometrdən 2 kilometri çıxsaq qalacaq nə? Bərabərdir 1 kilometr. 500 metrdən də 0 çıxsa elə 500 metr qalacaq, olacaq 500 metr. Deməli, yaşayış massivindən məktəbə qədər olan məsafə 1 kilometr 500 metrə bərabərdir. Bu oldu A. Daha sonra B. B-də yazılır ki, banka qədər məsafəni müəyyən edin. O zaman yenə də bankı göstərən məsafədən neyin yərik? Məktəb yenə deyirəm. Yaşayış massivini göstərən ədədi çıxırıq. Yazırıq, bankarda yerləşir 6 kilometr, 7 kilometrin tən ortası. Yəni 6 kilometr, 500 metrdə 6 kilometr, 500 metr, çıxılsın 2 kilometr bərabərdir. Kilometrdən kilometri çıxırıq. 6 kilometrdən 2 kilometr çıxsaq, qazaq 4 kilometr. Metr, yəni 500 metrdən artıq 2 kilometrin metri, yəni ki, 0 metri var. Yəni 0-ı çıxırıq 500 metrdən. Ona görə də elə 500 metrdir. Yəni metr göstərilmişsə, deməli bu 0-a bərabərdir. Sadəcə 2 kilometr 0-0 metr var, belə deyək. Bu, birinci şərtə uyğun olanları yerinə yetirdi. Keçirik ikinci də. İkinci də nə yazır? Bu, bir idi. İkincisində yazır ki, parkdan 6 kilometr məsafədə hansı bina yerləşir? Bunu yazdıqdan sonra, əlbəttə ki, birincisini də yazdıqdan sonra verilmiş həlli yazırıq. Yəni, bu həlli yazmazdan öncə şərti köçürdüb, daha sonra həllini yazarıq. Burada da, məsələn, burada yazılmış 2, 2-dən sonra parkdan 6 kilometr məsafədə hansı bina yerləşir sözünü yazdıqdan sonra həllini. Park haradadır? İlk öncə parkla tanış olaq. Park 500 metrdədir. Bundan 6 kilometr irəlidədir. Deməli, 6 kilometr irəlidə deyirsə, deməli, nə olacaq? Biz bilirik ki, 0 ilə 1 kilometr arasında yerləşirsə park, deməli, növbəti 1 kilometr ilə 2 kilometr arasında qədər olan məsafə 1 kilometr olacaq. 1 kilometr, daha sonra 2 kilometr, 3 kilometr, 4 kilometr, 5 kilometr, 6 kilometr. Hara gəlib düşəcək? Əlbəttə ki, banka gəlib düşəcək ki, ona görə də biz əslində nə edəməliyik? 500 metrin üzərinə, yəni ki, parkı göstərən ədəd 500 metrdir. 500 metrin üzərinə gəlirik. 6 kilometri. Bu da bərabərdir. Yəni, kilometri olmadığına görə, kilometr olduğu kimi qalacaq, olacaq 6 kilometr, 500 metr. 6 kilometr 500 metr məsafədə də yerləşən hansıdır? Bankdır. Deməli, bankın yazırıq ki, cavab olaraq yazırıq cavab. 6 kilometr daha doğrusu cavab bank. Növbətin 3-də yazır ki, hansı iki obyekt arasındakı məsafə 2 kilometrdir? Hansı burada artıq plana baxırıq. 2 kilometr məsafədə yerləşən ərazilərə baxırıq. Parkla yaşayış massivi arasında 1 kilometr 500 metrdir. Yaşayış massivi ilə məktəb arasında da bilirik ki, 1 kilometr 500 metrdir. Məktəblə məscid arasında 1 kilometr məsafə var. Məscidlə bank arasındakı məsafəyə baxırıq ki, əlbəttə ki, 2 kilometrdir.
Bunun da cevabın olarak birbaşa, yəni şifahi olarak cevap da verə bilərik. Yəni burada plana uygun yerine yetirirsə və yaxud da 3'ü yazdıqdan sonra ne edirik? Bankı göstərən yerdən, yəni ki ədəddən 6 kilometr, 500 metrdən 6 kilometr, 500 metrdən çıxarıq. Məscidi göstərən ədədi, yəni ki 4 kilometr. Bu da bərabərdir. Kilometrdən kilometri çıxırıq. 6 kilometrdən 4 kilometri çıxsaq qalacaq 2 kilometr. 500 metrdən də 500 metri çıxanda, yəni ki elə 0 metr qalacaq. Demək 2 kilometrdir. Cavab olaraq yazırıq. Cavab: Məscid ilə bank. Bu qədər. 4'e baxaq görək 4'te nə yazır. 4'te yazır ki, Rauf əmi dəniz kənarında məsciddən banka və oradan da yaşayış masivindəki evinə getdi. Rauf əmi cəmi nə qədər yol getdi? Bu da dördüncüsüdür. Bir qədər də aşağı düşək. İlk öncə bilirik ki, dəniz kənarında məscidə gedib. Görək nə qədər ərazi gedib. Dəniz kənarında məscidə gedibsə, dəniz kənarı hansı ərazini göstərir? 7 kilometr 500 metr. 7 kilometr 500 metr. Bundan nəyi çıxarıq? Məscid haranı göstərir? 4 kilometr 500 metri. Bu da bərabər 7 kilometrdən 4 kilometr çıxsa 3 kilometr. 500 metrdən də 500 metri çıxsa elə 3 kilometr qalacaq. Bunu biraz yaxşı yazım. Bərabərdir 3 kilometr. Tamam. 3 kilometr getdiyim bildik. Hardan hara? Dəniz kənarından məscid. Məsciddən banka və oradan da yaşayış massivinə gedib. Deməli nə olub? Məsciddən banka getdiyi məsafəni tapmaq üçün əlbəttə ki nə qədər məsafədir? Bunu böyükdən kiçik çıxırıq. Yəni bu olan fərq məsciddən bank arasındakı məsafəni göstərəcək. İnəyərik 6 kilometr. Bilirik bunu əslində 2 kilometrdir. Birincilərdən həll etmişdik bunu. Amma yenə də yerinə yetirək yazırıq 6 kilometr 500 metr çıxılsın 4 kilometr 500 metri. Bu da bərabər 5 metri yazdım. Burada da metri yazmamışam. 500 metr bərabərdir 2 kilometr. Və buradan da hara getmişdir? Evə yaşayış massivinə gedib. Yaşayış massivi də 2 kilometri göstərirsə, bank 6 kilometrdən də. Əslində bunları daha öncə həll etdiyimizə görə ehtiyac yoxdur, amma 6 kilometr 500 metrdən növbət dəfə 2 kilometri çıxırıq. Bu da bərabər deyəcək 4 kilometr 500 metr. Getdiyi yolu tapmalıyıq. Deməli 3 kilometr üstə gəl. 3 kilometr bir gedib 2 kilometr. Üstə gəl 4 kilometr 500 metr. Bu da bərabərdir. 3 kilometr, 2 kilometr, 4 kilometr eləyəcək neçə? 9 kilometr. O da 500 metr bərabərdir. 9 kilometr 500 metr. Deməli Rauf əmi 9 kilometr 500 metr yol getmişdir. Bu sualın cavabı olaraq. Buranı silək, davam edirik növbəti çalışmayla. Növbət çalışma 3. Yazır ki, məsələnin şəkil çəkməli həll edin. Məsələdə yazır ki, uzunluğu 10 metr, eni 6 metr olan düzbucaqlı formalı sahənin kənarı boyu küçələrdən başlamaqla hər 2 metrdən bir ağac əkilməlidir. Bağda cəmi neçə ağac əkiləcək?
Məsələn, şəkil çəkməklə deyilsə, biz də nə edirik? Şəkil çəkirik. Təxmini olaraq mən bunu çəkirəm. Ola bilər ki, düz və ya yəni daha doğrusu xəttləri düz çəkə bilmərəm. Demək, uzunluğu 10 metr. Eni də 6 metrdir. Bu deməkdir ki, düz buzağın qarşı tərəfləri nədir? Bir-birinə bərabərdir. Qarşı tərəfdə 10 metrdir, 6 metrində qarşı tərəfi 6 metrə bərabər olacaq. Deyir ki, kənarları boyu künclərdən başlayaraq, nə edirik? Künclərdən başlayaraq, özür sayın. Qələmimizin rəngini dəyişək qoy, tam olaraq birincisi. Künclərdən başlayaraq, nə edirik? Ağac əkiblər, biz də ağac əkirik. Hər 2 metrdən bir. Deməli 2 metrdən bir əkiblərsə ilk öncə bunu nəzərə almalıyıq ki 10 metri 2 metrlik aralıqlara bölsək neçə aralıq olacaq? Əlbəttə ki ağac uzunluğu göstərmir ki sadəcə aralıq göstərir. Onu 2-yə bölsək 5 aralıq olacaq. Bu da birinci başlanğıcdan sonra növbəti ağacı əkənə qədər bir aralıq olacaq. Olacaq bir aralıq. 2 aralıq, 3 aralıq, 4 aralıq və sonuncusu 5 aralıq. İndi mən düzgün çəkə bilməsəm də aralıqları, yəni ki eyni uzunluqda olmasa da neçə aralıq oldu? 1, 2, 3, 4, 5 aralıq. Neçə ağac əkildi? 6 ağac. Buradan da yəni bilməniz lazımdır ki, ağacların sayı aralıqların sayından həmişə bir vahid çox olur. Yəni bunu hər bir kəs bilməlidir. Ağaclar və aralıqlar mövzusuna aid məsələlər qarşınıza çıxarsa, əgər ki ağacların sayı verilibsə, o saat nə edirsiniz? Aralıqları bir vahid az götürür. Yəni ki aralıqlar artıq ağaclardan bir vahid az olacaq. Yəni əgər ki 9 ağac əkilibsə, neçə aralıq var deyirsə, 8 aralıq var. Və yaxud da neçə aralığı bilmək istəyirsə, 8 aralıq olacaq. Tamam, neçə ağac əkildi? 6 ağac əkildi. Daha sonra eni boyunca da əkiləcək. Bu o deməkdir ki, eni boyunca da əkilirsə, artıq 6 metri, 2 metri aralıqlara bölürük. Neçə aralıq olacaq? 3 aralıq. Birinci ağac əkilib. Növbəti ağacı əkmək üçün 2 metr aralıq. Daha növbəti aralıq olur. 2 aralıq və sonuncusu da 3 aralıq. Deməli, 3 ağac da burada əkildi. Daha sonra diqqət, mən indi sonda daha ətraflı da izah verəcəm, diqqətli olarsınız. Daha sonra nə edirik? Bax bu bölgü ilə yenə də 5 aralıq, yəni 1 aralıq, 2 aralıq, 3 aralıq, 4 aralıq və 5 aralıq. Nədir? 5 aralıq yenə də qarşı tərəfdə var, yenə də 3 aralıq da altının qarşısında, yəni digər tərəfdə qarşı tərəflər bir-birinə bərabər olduğuna görə 3 aralıqda burada. Ümumilikdə neçə ağac əkildiyini saya bilərik. Amma saymazdan öncə nə edirik? Bildirim ki, bu şəkildə olarsa, yəni ki, düz bucaqlı formalı və yaxud da çevrə şəkilli sahələr boyunca, kənarlar boyunca əgər ki, ağac əkilirsə, o zaman fiqurun perimetrini tapıb nə edirik? Fiqurun perimetrini tapıb verilmiş aralığa, yəni ki, hansı aralıqda ağac əkilsə, həmin aralığa bölürük. Və çevrə və yaxud da düz bucaqlı formalı sahənin kənarı boyunca əkilən ağacların sayı ilə aralıqların sayı bir-birinə bərabər olacaq. Bunu da yəni ki, buradan bilməniz lazımdır. Neyləyirik? İlk öncə perimetri taparıq. P bərabərdir 10 üstəgəl 6 vurulsun 2. P neyirik? P perimetri tapmaq üçün eni və uzunluğunun cəmini 2-yə vururuq. Bu da bərabərdir edəcək 32 metr. Tamam. Bildik ki perimetr ümumiyyətlə bu kənarları boyunca məsafə 32 metrdir. Və 32 metri 2 metrlik aralıqlara bölsək neçə aralıq olacaq? 16 aralıq olacaq ki, bu da o deməkdir ki, 16 ağac. Yəni burada aralıqların sayı ağacların sayına bərabər. Əgər ki
Düz buzağlı form, yəni ki, tam olaraq bir ucu digər ucuna bağlı olan fiqur olmasaydı, yəni ki, bu şəkildə olmasaydı, sadəcə yol boyu əkilsəydi, o zaman ağacların sayı nə olardı? Aralıqların sayından bir vahid çox olardı. Məsələn ki, burada görürsünüz neçə aralıq var? 1, 2, 3, 4. 4 aralıq var, amma neçə ağac əkilib? 5 ağac əkilib. Amma indi sayarıq biz yuxarıda. Neçə ağac əkildi? Deyir ki, bizdən soruşur ki, bağda cəmi neçə ağac əkildi? 16 ağac. Ya bunu silək. Ağac. Sayaq indi. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 ağac. Neçə aralıq var? Aralıqların sayı da burada bərabər olacaq. Çünki bir ucundan başlayıb digər ucunda gəlib birləşiblər. Yəni birləşibsə bu şəkildə fiqur, yəni bu şəkildə sahənin kənarları boyunca əkilən ağacların sayı, dirəklərin sayı aralıqların sayına bərabər olacaq. Aralıqları da sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 ve 16. Tamam. Demek ne oldu? Eğer bu şekilde olmazsa, açık bir yolun kenarında olarsa, yani bir ucu diğer ucuna birleşmiş bir deyək ki, çevrə şəkildə, düz uzaq şəkil formalı sahə deyilsə, yəni bu zaman nə olacaq? Ağacların sayı, araqların sayından bir vahid çox olacaq. Yəni perimetri boyunca əkilibsə, yəni bu bilinməlidir. Perimetri boyunca əkilibsə nə olacaq? Ağacların sayını, araqların sayı bir-birinə bərabər olacaq. Keçirik növbəti çalışmaya. Növbəti çalışma 4. 4-də nə yazır? 4-də yazır ki, bir top, bir şey də nəzərinizə çatdırım ki, burada kənarı boyu deyir. Əgər kənarı boyu deməsəydi, künclərdən başlayaraq hər 2 metrdən ağac əkilibsə desəydi, o zaman nə edərdik? Biz artıq kənardan burada bu cür əkdik, davam edərdik. Sanki cərgə ilə ağacları əkmiş olardıq. Amma kənarları boyu dediyinə görə sadəcə kənarları boyu əkmiş olduq. Yazır ki, bir top parçadan birinci dəfə 4 metr 50 santimetr, sonra isə hər dəfə əvvəlkindən 80 santimetr uzun olmaqla 3 dəfə parça kəsildi. Əvvəlcə topda 30 metr parça var idisə, nə qədər parça qaldı? İlk öncə kəsilən parçanı hesablayarız ki, nə qədər? İlk neçə dəfə? 3 dəfə parça kəsildi. Hər dəfə əvvəlkindən 30 santimetr uzun olmaqla 3 dəfə parça kəsildi. Birinci dəfə 4 metr 50 santimetr, sonra isə hər dəfə əvvəlkindən 30 santimetr, 80 santimetr uzun olmaqla 3 dəfə parça. Yəni ki, sadəcə 3 dəfə parça kəsilmişdir. Birinci dəfə 4 metr 50 santimetr, deməli 3 dəfə. 1, 2, 3. 3 dəfə parça çəkilib. Birinci dəfə 4 metr 50 santimetr. İkinci dəfə 4 metr, yəni ki, nə olacaq? Daha sonra hər dəfə 80 santimetr artıra-artıra davam ediblər. Demək, ikinci dəfə əvvəlkindən 4 metr 50 santimetrdən 80 santimetr çox. Üstə gələrik 80 santimetr. Bu da bərabərdir. Yəni ki, 4 metr mən qısaca yazıram. Yəni siz tamam yazaq 4 metr. 50-nin üstünə 80 gəlsək, yəni 130 santimetr. Bu da bərabərdir. 130 santimetri də çevirsək metrə 100 santimetr 1 metrdir. Yəni 100-ü alıb 4 metrin üzərinə əlavə edərik. Bu isə 5 metr 30 santimetr. Üçüncü dəfə isə əvvəlkindən 80 santimetr çox kəsilib. Ona görə də nə edirik? Əvvəlki, yəni özündən əvvəlki 5 metr 30 santimetr olduğuna görə 5 metr 30 santimetrin üzərinə daha 80 santimetr gələrik. Bu da bərabərdir. 5 metr biraz səliqəli yazaq.
5 metre. 30 santimetre, 80 santimetre gelseydi 110 santimetre. Bu da beraberdi. 100 santimetre metre çevirip metrin üzerine alabilir olacak 6 metre. Yerde kalacak 10 santimetre. Deməli, üçüncü dəfədə 6 metr, 10 santimetr kəsiblər. Deyir, əvvəlcə topda 30 metr parça var desə, nə qədər parça qaldı? Biz nə edirik? Bu kəsilən parçaların hamısını hesablayarıq. Ona görə də yazırıq ki, cəmi nə qədər kəsilib? 4 metr, 50 santimetr. Üstə gəl. Əslində, bunu çevirməsəydik daha doğru olardı. Sadəcə vaxt itkisidir. 4 metr, 130 santimetr saxlaya bilərdik. Üstə gəl. 5 metr, 30 santimetr, üstə gəl 6 metr, 10 santimetr. Bu da bərabərdir, yəni bərabəri yerləşmə. Metrləri topla 4 metr, 5 metr, 6 metr, 15 metr, 15 metr, 50 santimetr, 30 santimetr, 80 santimetr, o da 10 santimetr, edir 90 santimetr. Deməli 15 metr, 90 santimetr parça kəsildi. Kəsilmiş parçanı tapdıq. Əvvəlcə 30 metr vardı. Nə qədər parça qalıb? Deməli 30 metrdən çıxırıq. 15 metr 90 santimetri. Diqqətli olaq. Biz burada baxırıq ki, metr var, amma santimetri necə çıxarıq? Çünki 30 metr 0-0 santimetr yoxdur. 30 metrdən 1 metri çevirərik nəyə? Santimetre. O zaman olacak 30 metre çevirsek olacak 29 metre. Daha doğrusu aşağıdan yazar ki yerleşsin. 29 metre. 1 metrin çevrilmişi santimetre ne kadar eriyecek? 1 metre 100 santimetre. Yani 100 santimetre. Çıxılsın 15 metre. 90 santimetr. Bu da bərabərdir. İndi artıq 100 29-dan 15-i çıxa bilərik rahat şəkildə. Bu da eləyir neçə 14 metr. 100 santimetrdən də 90 santimetri çıxarıq. Bu da eləyəcək 10 santimetr. Bu qədər. Növbəti çalışmaya keçirik və yeri də var, ehtiyacı yoxdur. Bir qədər aşağı düşək. Çalışma 5-də yazır ki, ikinci tarifdaki kimi sxem çəkməklə həll edin. Yazır ki, meşədən keçən və uzunluğu 3 kilometr olan piyada yolda hər 100 metrdən bir istiqaməti göstərən işarə qoyulmuşdur. Yol boyu neçə belə işarə var? Deməli, meşədən keçən, meşəyə daxil olarkən həmin o piyada yola ki, rast gəlir. Əlbəttə ki, piyada yolu göstərən işarə burada şəkildə göstərir. Başlanğıcda vurulacaq. Deyək ki, yolun başlanğıcı olaraq nəyədik? Bu işarə vurulmuş oldu. Tamam. Daha sonra nə olacaq? Yəni, bu işarəni vurmaq üçün yer çox oldu. Tamam. Deyək ki, işarə bir dənə dirək kimi göstərək. İşarə vuruldu. İlk işarə başlanğıcda vurulacaq. Və 3 kilometr, yolun uzunluğu 3 kilometrdir və hər 100 metrdən vurulur. Deməli, biz diqqətli olaq. Bayaq biraz öncəki çalışmada bayaq danışanda mən demişdim ki, sanki bunları bir dirək kimi götürsək bu göstərmiş işarələri. Dedik ki, yol boyu da artıq hardasa birləşməyib ki, sadəcə uzanır. Dedik ki, ağacların sayı aralıqların sayından bir vahid çoxalacaq. Ona görə də 3 kilometri ilk öncə metrə çevirərik. Olacaq 3 kilometr bərabərdir nə? 3000 metr. Daha doğrusu çevirməsək belə 3 kilometri bölməliyik 100 metrə. Bu da bərabərdir. 3 kilometri daha sonra çevirə bilərik. Bu deyəcək 3000 metr bölünsün 100 metr. Metrlər böldükdən sonra metrlər gələcək. Bu metrlər ixtisar olunacaq. 300-ü də 100-ə bölürük. 0-a da 3-ü 1-ə bölərik. 30'u 1'e böyle demek 30 ne olacak? Aralık.
diqqət 30 aralıq olacaq. Dedik ki, dirəklərin sayı və yaxud da ağacların sayı bir vahid çoxdur aralıqlansan. Deməli, neçə belə dirək olacaq? 30 üstə gəl 1 bərabərdir 31. Nə olacaq? Nişan. Nişan da indi burada nişan yazıbsa elə də göstərən istiqaməti göstərən işarə. İşarə nişan biz yazaq. Yəni ki, işarə göstərilib. Tamam, neçə 31 belə nişan olacaq və biz hər nişanı neynirik? Burada planla göstərsək, deyək ki, hər damanı 100 metr götürürük. Ona görə də bu oldu birinci, sonra ikinci, üçüncü, dördüncü, beşinci, altıncı, yedinci, səkiz, doqquz, on, on bir, on iki, 13, 14. Otuz bir. Tamam, 31-i indi neyləyək? Biz bunu birləşdirək. Bu oldu yolun uzunluğu. Neçə dənə nişan oldu? 31 nişan olduğunu bildik. Sadəcə nə edirik? Sxem çəkdik. Tamam, sxemi çəkdik. İndi biz axı dedik ki, biraz öncə demişdik ki, aralıqların sayı bir vahid azdır. Yəni ki, 30 aralıq var, amma 31 nişan var. Baxaq görə həqiqətən 30 aralıqdırmı? Yəni bunu tapmaq üçün bir də tanış ol. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30. 30 aralıq. Dedik ki, 30 aralıq olacaq. Bəli, 30 aralıq. Neçə nişan oldu? Amma 31 nişan oldu. Bu qədər. Mənə elə gəlir ki, qaranlıq qalacaq bir... Bir şey olmadı. Yəni, nə isə qaranlıq qalarsa bir neçə dəfə izləyə bilərsiniz. Müxtəlif şəkillərdə həll edən müəllimlər olacaq. Əlbəttə ki, bu məsələni bir neçə üsulda həll etmək olar və bundan sonra əvvəlki məsələləri, çalışmaları bir neçə üsulla həll etmək olar. Ona görə də mən bu üsulu tam doğru bildiyimə görə bu şəkildə həll etdim. Amma digərlərdə fərqli üsullarla həll edə bilərlər. Çox sağ olun, təşəkkür edirəm.